Cənubi Qafqazda ilk sığorta qurumu olan Dövlət Sığortası fəaliyyətə başladı. Dövlət Sığortası vətəndaşlarımıza müxtəlif növ əmlaklarını sığortalamaq üçün yaxşı imkanlar yaradı. Belə ki, 70 ildən artıqdır ki, fəaliyyət göstərən Dövlət Sığorta Şirkəti müstəqil Azərbaycanın ilk sığorta qurumu olaraq 101 illik tarixi olan Dövlət Sığorta Şirkəti Azər Sığorta adı ilə fəaliyyətini davam etdirir və geniş müştəri kütləsinə yüksək səviyyəli xidmət göstərir.